Bəli, Dmitri Medvedev açıqlamasında ölənlərə rəhmət diləyərək qeyd edib ki, biz hər kəsin qisasını alacağıq və ümumiyyətlə bütün proseslər nəzarətimizdədir və bunu törədən şəxslər dinindən, irqindən, statusundan asılı olmayaraq hər kəs cəzalanacaq və heç bir formada biz heç kəsi bağışlamayacağıq deyə açıqlama verib Dmitri Medvedev. Bəli, qeyd olunan həmin o paylaşımdır. İndi biz sizə təqdim edirik. Carstvo Nebesnova, всем безвинно убиенным мы отомстим за каждого и все, кто причастен вне зависимости от страны, происхождения, статуса, отныне наша легальная и главная цель, deyir Дмитрий Медведев, yani statusundan aslı olmayaraq, milliyetinden aslı olmayaraq hər kəsin qisasını alacağı və artıq bu bizim şəxsi və qanuni işimizdir, deyir Дмитрий Медведев. Və dünən akşam saatlarında isə jurnalist Pavel Zarubin bir video paylaşaraq başlıq yazmışdı ki, Putin'in terror aktından sonra işi və həmin o görüntünü də təqdim edək. Bəli, Vladimir Putin'in görüntüdə, Pavel Zarubin'in paylaşdığı həmin o görüntüdə ki, Moskva Kreml Putin verilişində yer alıb. Bax, orada Vladimir Putin məsələni diqqətdə saxladığı vurgulanır və ümumiyyətlə, hər kəsə zəng edərək proseslərin yenilənmiş formasını soruşur deyə Pavel Zarubin öz video görüntüsündə qeyd edib və eyni zamanda onu da vurgulamaq lazımdır ki, Putin açıqlamasında terrorçuların Ukrayna ərazisi yaxınlığında və getdiyini və oradan dövlət sərhədlərini tərk etməyə hazırlaşdığını da qeyd etmişdi. Və Rusiyanın xüsusi xidmət orqanları prosesdə Ukraynanın əlinin olması faktlarını axtarır. Ukrayna prezidenti Zelenski isə öz növbəsində Kiyevin məsələyə heç bir aidiyyatı olmadığını deyir və video görüntü yayımlayaraq Putini günahlandırıb. Що сталося у п'ятницю? Другу добу безперервно люди працюють. На цей час майже всюди повернуто нормальне енергопостачання. Окремі проблеми були сьогодні в нашій Одесі. Були аварійні відключення. Робиться все, щоб нормалізувати. Басман район мекемесі хемін терор актини төретмекте шупелі білінен. Tacikistan vətəndaşları 33 yaşlı Daler John Baratovic Mirzoyev, 30 yaşlı Said Karami Muradali Racabalizoda, 26 yaşlı Şamsatin Faruduni və 20 yaşlı Muhammed Sobir Zakir Çonovic Faizov barəsində 2 ay müddətində həbs qəti imkan tədbiri seçib. Bu barədə Rusiya Dövlət Kütləvi İnformasiya Vasitələri məlumat yayıb. Adı çəkilmiş şəxslər mayın 22-sinə dək həbsdə qalacaqlar. Şübhəli şəxslərin barəsində Rusiya Cinayət Məcəlləsinin 3-cü fəslinin 205-ci maddəsi ilə, yəni tələfatla nəticələnən terrorçuluq ilə cinayət işi açılıb. Onlar ömürlük həbs cəzasına məhkum oluna bilərlər. Məhkəmədə olmuş müxbirlərə o fikirlərinə görə, məhkəməyə gətirilmiş şübhəli şəxslərin üzərində zorakılıq izləri olub. Racabalizodanın saxlanılarkən qulağı kəsildiyi bildirilir. Bu barədə video görüntülər internetə sızdırılıb. 2004-cü il təvəllüdlü Faizov isə reanimasiyadan birbaşa məhkəməyə aparılıb. O xəstəxanaya, həmin o xəstəxana xalatında və xərəkdə şüşə qəfəsdə gətirilib. Gəncə həkimlər müşahidə etsə də, İclas qapalı olandan sonra onlar da hakim Vahramovun tələbi ilə otaqdan çıxarılıblar və hakim təqsirləndirilən şəxsin vəziyyətinə əhəmiyyət verməyib. İstintaqa görə Faizov konsert kompleksi o hücumunda həmin görüntüləri ki, biz sizə təqdim etdik bir neçə dəqiqə bundan əvvəl, həmin görüntüləri lentə alan şəxsdir.